Selam selam. Allah kömür olsun. Eziyet çekip gelmişsiniz. Bugün şehrimizin meclisinde. Doğum günü. Hem sevindirici hem kederlendirici. Sevindirici var bir şey. Yani bunlar şehirde izinlerden. Yükseli bir şey. Bir qolundan keçir həmən o Qarabağ torpağında. Bu qardaşlar hamısı həmən o Qarabağ torpağında iştirak ediblər, əziyyət çəkiblər, zülüm çəkib. Osman, fikirləriniz varsa bölüşmək, fikirlərinizi bölüşə bilərsiniz. Nə demək istəyirsə danışın. Gəl. Əvvəla hamının Allahdan sağınəsinə ki, sahib gəlirlər. Allah hamımızdan razı olsun. Allahdan ruh sağınəsin. Bəxtiyarla bir yerdə kesin. Vallahi demeye sözüm de yok. Ne diyeyim? Bilmirəm ne diyeyim. Allah rahmet eylesin. Biz gittik ondan buradan. Maaşlıkta da biz gittik. Gittik 3-7-4 elbisede. Orada bize forma verende 3000 yakın əsker idi. Özün attı qabağa için bizi de çekti. Yani Mehmet de yanımızdaydı. Dedi bize forma çatmayacak, gidip forma götürək. Ne kadar dedim ki forma narahat olma, hamiyasınıza dedi yok. Bizi birden döyüşe forma saparadılar. Getdik formanı da giyindik. Bölüştük sonra getdik, bölüşenden sonra yanında olabilmədim. Keşke orada da bir yerde olardı. Ama kismet de Allah rahmet eylesin. Allah həmi sənə də canı sağ eləsin. Yenə bir oğul böyütmüşsən. Allah canı sağ eləsin. Çox sağ ol. Əvvəla salamun aleyküm. Sağ olun ki, sahib, hörmət edib gəlmişsiniz Bəxtiyarlı. Cənnətdəki ilk doğum gününə. Bəxtiyar, məkan cənnət olsun inşallah qardaş. Bəxtiyar ölməyib, həmişə qəlbinizdə yaşayacaq. 12 min oğullarınız var deyə bu vətənimiz yaşayır. Bu xalqımız, bu sevinci bizə yaşatdılar. Onlar bizim qeyrətimizi, namusumuzu qoydular. Bu ölkənin yaxşısına, pisinə baxmayaraq, getdilər, özlərini qabağa atdılar, canlarını feda elədilər. Onlar həmişə başımızın tacıdırlar.